Mehdiyə inanmaq şərtdir. O qiyamətə yaxın çıxan adam, bəli, əgər gəlibsə, bəli. Yəni inkar eləmək olmaz. İnkar eləyən bidətçidir. Sadəcə Mehdi, indi bizdəki Mehdi, Əhl-i Sünnədəki Mehdi, inşallah biz də deyirik, Mehdi inşallah qiyamətə yaxın gələcək. Sadəcə bizim deyən Mehdi ilə Rafisi şiyələrin deyədiyi Mehdi tamam fərqlidir. Çünki şeylər deyir, doğulub saat 1200, təxminən 1200 yaşı olar. Onlar deyir, hətta telefon nömrəsi var, saytı var, ancaq nömrəsini verməyiblər. Danışardıq, əgər hətta onların maraqlı idi. Amma biz deyən Mehdi, Əhl-i Sünnə və Cəmaət, yəni müsəlmanlar, o doğulacaq. İnşallah qiyamətə yaxın doğulacaq. Sonra məsələn fərqlərdən biz deyən Mehdi gələcək adillik yaymağa, zülm yayılandan sonra. Necə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyib. Onlar deyən Mehdi isə gələcək Əhl-i Sünnəni öldürməyə. 313 nəfərlə. Və başlayacaq Mədinədən birinci gələcək Peyğəmbər sallallahu əleyhi və səlləm evinə Əbu Bəkrlə Öməri çıxardacaq, doğrayacaq, yandıracaq, külün səpəcək. Çünki onlar deyirlər ki, o ev Peyğəmbər sallallahu əleyhi və səlləm evi qəsb olunub. Ona görə adillik bərqərar olsun deyə Mehdinin işi, gücü ancaq bu olacaq, gələcək. Sonra keçəcək Mehdi, onlar dediyi Bəqiyə. Bəqi də Mədinənin yanında, Peyğəmbər sallallahu əleyhi və səlləm evinin yanında, məscidinin yanında, qəbirstanlıqda, orada da sahabələr də, Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələri, Osman radiyallahu anh və s. böyük sahabələr. Yəni onlar deyən Mehdi və budur. Və qəribə nədir? Onlar deyirlər Mehdi gəlib Davudun şəriətini hökm verəcək. Davudun. Qəribədir. Bəs Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, yəni onlar deyən Mehdi bir cud olacaq. Yəni rivayətlər var ki, Davudun şəriətini hökm verəcək və lüt gələcək qəribə. Biz deyik, ayıbdır. Və ümumiyyətlə onlar baxışları tamam başqadır, yəni Əhl-i Sünnədən, sələflərdən. Biz iman gətirmişik, bəli, Mehdi gələcək inşallah, adillik yiyəcək, hansısa məhzəbi öldürməyəcək, yox. Və salam, 313 nəfərdir, yox, ümumiyyətlə müsəlmanlar ona tabi olacaqlar, və salam. 313 spetsnazdır onda, yaşmadır. Və bunlar hamısı boş şeylərdir. Mehdiyə sadəcə iman gətiririk, bəli, o gələcək qiyamətə yaxın, zülm olanda adillik yiyəcək. Və sonra yaşayacaq, sonra dünyası dəyişəcək, İsa Aleyhisselamla görüşəcək, bəli. İnşallah Əhl-i Beytdəndir, Həsənin nəslindən. Ola deyəm Hüseynin də. Ola deyirsən, ola çox şey deyim, daha olan, mən bəzilərini toxundum. Ümumiyyətlə qəribədir onlar. Onlar ümumiyyətlə deyir, imamlar, hətta doğulmağı fərqlənir Peyğəmbərlərdən, ümumiyyətlə bütün insanlardan. Hətta doğulmağı fərqləndiriblər onları. Yəni, buddan çıxır uşaq. Nə bilim. Qəribə rivayətlər çoxdur. Yəni, İslamda belə deyil.